Salam əziz tamaşaçılar, Bakı Xəbər TV-nin dəyərli izləyiciləri, canlı yayında Düz Kəsirdəyik. Studiyamızın bugün qonaqları Millət Vəkili Ceyhun Məmmədov və siyasi ekspert İlham İsmaildir. Xoş gördük əziz qonaqlar. Mən sizə öz dəyərli vaxtınızı ayırıb bizim canlı yayımıza qatıldığınız üçün həm kanalımız, həm də tamaşaçılarımız adından dərin minnətdarlığımı bildirirəm. Dəyərli izləyicilər, bugün də yenə gündəmimiz doludur və ölkəmiz üçün aktual olan taliyə yüklü mövzulardan danışacağıq bugün. Bunlardan biri Rusiya Xarici Nazirinin mətbuat katibi Maria Zaxarovanın dünənki briefingdə bəyanatıdır ki, yəni istənilən ölkə ilə silah tədarük eləmək Rusiyanın suveren hüququdur. Digər bir mövzu isə yəni Paşinyanın hökumətin iclasında Dağlı Qarabağla bağlı dediyi yenə sərsən fikirlərdir. Canlı yayımızda səsləndirilən başqa mövzuları da toxunacağıq ki, onları izləmək üçün Bakı Xəbər TV-nin YouTube kanalını, həmçinin Facebook-da Bakı Xəbər TV səhifəsini bəyənin, paylaşın ki, canlı yayımızı izləyənlərin sayı artsın. Həmçinin əziz tamaşaçılar, mövzu ilə əlaqədar canlı yayımıza həm suallarınızı, həm də şərhlərinizi göndərə bilərsiniz. Belə Ceyhun müəllim, elə istəyirəm elə sizdən başlayaq. Bildiyimiz kimi sizin də yəqin xəbəriniz var. Maria Zaxarova dünən briefingdə deyir ki, Rusiyanın istənilən ölkə ilə silah tədarükü onun suveren haqqıdır. Necə düşünürsünüz, bu bəyanat Prezident İlham Əliyevin çağırışlarına bir cavab saymaq olar mı bəyanatı? Yəni, bildiyimiz kimi Prezident Əliyev açıq şəkildə Rusiyadan tələb etdi ki, Ermənistanı silahlandırmayın, çünki o da balans pozulacaq. Zaxarov isə deyir ki, həm Ermənistanla, həm də Azərbaycanla uyğun əlaqələr qurmuşuq. Rusiya tərəfi bölgədə qüvvələr balansını saxlanmasını, ehtiyacını nəzərə alır. Burada məsələyə bir neçə aspektdən yanaşmaq lazımdır. Birincisi, Rusiya üzərinə vasitəçilik missiyasını götürüb. Və bugün Rusiya sülh məramları Qarabağda iddia edirlər ki, onlar sülh məramlı missiyanı yerinə yetirirlər. Və belə olduğu halda, buna da cənab prezident toxundu, Rusiyanın yenidən Ermənistanı silahlandırması anlaşılan deyil və Azərbaycan tərəfində mövqeyi qətidir ki, Rusiya bu silahlandırmaya son qoymalıdır və axırıncı dəfədə cənab prezident bu məsələyə öz prinsipial mövqeyisini açıq şəkildə bildirdi. Yəni, bir daha biz o məsələni vurğuluyuruq ki, bu Rusiyanın üzərinə götürdüyü missiyayla uyğun gəlmir. Neytrallığı yəni, pozur. Əlbəttə ki, yəni faktik olaraq biz indi 10 noyabr razılaşmasını imzalamışıq və Rusiya vasitəçiliyi üzərinə götürüb. Və sülh məramlı missiyanın vəzifəsi ondan ibarət idi və bu bəyannamədə də, o razılaşmada da öz əksini tapıb ki, burada qeyri-qanuni silahlı qüvvələrin oradan çıxarılması məsələsi var. Sülh məramlılar girən kimi çıxmalıdır. Onlar oradan çıxmalı idi və eyni zamanda onların tərki silah olunmasıdır. Yəni, burada sülhün təmin olması məqsədilə müəyyən adımların atılmasıdır. Amma biz son günlər mətbuatdan da, sosial şəbəkədən də izləyirik ki, artıq Qarabağa silahlılar daşınır. Eyni zamanda müəyyən silahlar yenidən Qarabağa ötürülür. Orada yeni postlar yaradılır. Davamlı olaraq atəşkəs pozulur. O zaman Rusiya bu barədə ciddi şəkildə düşünməlidir ki, onda Rusiya öz mövqeyini açıq şəkildə bildirsin ki, onun məqsədi və məramı nədən ibarətdir və missiyası nədən ibarətdir. Azərbaycan açıq şəkildə öz mövqeyini bildirir. Yəni, xüsusilə də sərhəddə durmaqla bağlı, dayanmaqla bağlı bilirsiniz ki, Kəlbəcər səfərində də bu mövqeyi xüsusilə bildirdi ki, bu kiminsə xoşuna gəlib gəlməməsindən asılı olmayaraq Azərbaycan öz mövqeyində duracaq. Burada Rusiya bunu nə üçün edir? Rusiya bunu ona görə edir ki, Rusiya Ermənistanın Azərbaycanın qarşısında tamamilə gücsüz qalmasını istəmir. Yəni, bu bütün fəaliyyətdə də açıq şəkildə hiss olunur və burada məqsəd ondan ibarətdir ki, yəni burada Ermənistanda, xüsusilə də Qarabağda hələ də müqavimət mövcud olsun və müəyyən məqsədlər və məramlar həyata keçirilə bilsin. Amma burada məsələ ondan ibarətdir ki, bu prosesin perspektivi yoxdur. Yəni, bu eyni zamanda Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirir.
Digər mənada isə Rusiya 30 ilə yaxın bunu etdi. Yəni Ermənistanı davamlı olaraq silahlandırdı. Və Ermənistan bununla nəyə nail oldu? Ermənistan 44 günlük müharibədə Azərbaycan qarşısında çox rəzil bir duruma düşdü və Azərbaycan ordusu Ermənistan ordusunu darmadağın etdi. Və bu baxımdan bu orada bir çox silahlar var idi, kreditlə verilmiş, borçla verilmiş. Perspektivdə görünən odur ki, bunun heç bir effekti olmayacaq. Azərbaycan kifayət qədər güclüdür, davamlı təlimlər keçirir, davamlı olaraq biz silahlar alırıq. Burada Rusiyanın silahlarının nə qədər keyfiyyətli olub olmaması ilə də bağlı bir çox məsələlər var. Əslində bugün yeni reallıqlar onu tələb edir ki, biz bölgədə sülhü və əminamanlığı təmin edək. Rusiya da əvvəl qeyd edir ki bu məsələdə maraqlıdır. Yəni Zəngəzur dəhlizinin açılmasında Ermənistanın Rusiya ilə əlaqələrində, amma son zamanlar Rusiya tərəfində biz müəyyən narahatlıqlarını müşahidə edirik və Azərbaycan da bununla bağlı öz münasibətini bildirib və yenə də bildirəcək. Yəni bu son günlər biz başqa məqamlarda var. Davamlı olaraq siz də izləyirsiniz. Müdafiə Nazirliyi açıqlamalar verir. Açıq şəkildə bugün Qarabağdakı qeyri-qanuni silahlı qüvvələr sülh məramlı qüvvələrin yerləşdiyi ərazilərdən Azərbaycan tərəfinə atəş açır. Bugün də. Və bunun heç birinin qarşısı alınmır. Bugün də. Ardakı, bəli, yəni bugün də tutulub, bu birinci dəfə deyil, bir neçə dəfədir baş verir. İndi Naxçıvanla sərhəddə olur, amma konkret olaraq düz sülh məramlı qüvvələrinin yanından yerləşdiyi ərazilərdən Azərbaycan tərəfinə bu atəşlər açılır, atəşkəs pozulur və Azərbaycan da müəyyən adekvat addımlar atır. İndi biz öz münasibətimizi dəfələrlə bildirmişik. Cənab Prezident səviyyəsində Türkiyə tərəfi də bu məsələyə öz münasibətini bildirir və Azərbaycan gərəkli olduğu zaman müəyyən addımlar atacaq. Yəni bu proseslər hamısı bizim nəzərimizdədir və davamlı təlimlərin keçirilməsidir, silahların alınmasıdır. Azərbaycan Cənab Prezidentin qeyd etdiyi kimi, əgər Ermənistan müharibə istəyirsə, müharibəyə də hazırdır. Sülh istəyirsə, biz sülhə hazırıq. Amma Ermənistan konkret öz mövqeyini ortaya qoymalıdır. Amma bugün proses onu göstərir ki, Ermənistan daha çox revanşizmə, təxribata meyillidir və bunun da vəbalı cəzası Ermənistan üçün çox ağır olacaq. Deməli, İlham bəy, Rusiya Müdafiə Nazirliyinin saytında bu Qarabağda baş verən atışmalarla bağlı məlumat göstəriləndə əvvəl Qarabağ belə deyək, Dağlı Qarabağ silahlı qüvvələri hərbiçiləri ifadəsi işlənilmirdi. Amma son bir neçə gündür ki işlənilir. Bundan istifadə olunur. Bu da artıq onların tanınması deməkdir də faktik olaraq Rusiya tərəfindən və bu aspektdə Zaxarovanın bu bəyanatı necə qiymətləndirilməlidir? Çox sağ olun. Ceyhun bəy Mariya Zaxarovanın fikirlərinin əsas mahiyyətini açıqladı. Mənim bir neçə əlavəm var sadəcə olaraq. Mariya Zaxarovanın hələ bu bəyanatından, yəni ki, bu briefingdə söylədiklərindən əvvəl Rusiya artıq bu silahlanma prosesində başlamışdı. Öz narahatçılıqlarını büyədiyi şəkildə biruzə verildi. Yadızdadırsa, hələ deməli bir faktiki bir ay bundan əvvəl Qazağın anklav kəndləri dediyimiz işğal altında olan kəndləri də çox sürətlə hərbi qoşunlarını yerləşdirməklə məşğul oldu. Çünki fikirləşirdi ki, artıq bura Qarabağ deyil, burada sülh məramlı yoxdur və burada hansı proses ola bilər? Azərbaycanın süveren hüququdur ki, öz ərazilərini geri qayıtmaq üçün hətta döyüş, belə də, hətta iri miqyaslı döyüş də gedir. Ona görə də birinci növbədə qoşunlarını orada yerləşdirdi. Siz bilirsiniz ki, orada Voskepar kəndində yerləşdirib. Hələ mən dəqiq bilmirəm ki, o bizim əksiparadır, yoxsa onların Voskepar. Bizim əksiparadırsa qanunsuzdur onların orada yerləşdirdi. Çünki onların oradan vacib yolu keçir. Yəni ki, bizim nədir? İşğal altında olmağına baxmayaraq, əgər üçüncü dövlətin həmən işğal bölgəsinə gedib çıxırsa, bir növ işğala şərihliyini nümayiş elətdirir. Biz Qarabağa icazə vermişik girib də, oraya icazə verməmişik ki, onlar qoşunlar orada yerləşsinlər. Və bundan əvvəl də o yeni müdafiə nazirinin Ermənistanın o Arşak Karapetyanın bəyanatları, 10 gün içərisində 2 dəfə Rusiya Müdafiə Nazirliyinə səfəri, Şoyğunun qılınç bağışlaması, bütün bunlar hamısı məsələnin görünən tərəflərdir. Görünməyən tərəfləri isə silahların verilməsidir. Bilirsiniz necədir?
Maria Zaharova deyir ki, süveren hüququmuzdur da. Bir var ki silahı satasan, bir de var ki silahı verəsən. Hələ biz birinci Qarabağ müharibəsi dövründən də bəri ikinciyə qədər də bilirdik ki, kredit adı ilə elə silahlar hədiyə olunur faktik olaraq. Çünki Ermənistanın gücü yoxdur, nə İskəndər raketini alsın, nə Toçka onu, nə Elbrusu. Hamısı hədiyələrdir, hamısı verir. Hədiyədən də yəni verilib silahlandırıbdır. Maria Zaharovan dediklərində isə səhv nədədir? Cəhəm müəllim onun hissəsinə toxundu. Əgər onlar sülh məramlı missiyada olmasaydılar, bu günləri olmasaydılar, deyərdik ki, sizin süveren hüququnuzdur, kim istəyirsiniz silahlandırın, kim istəyirsiniz hədiyə verin, kim istəyirsiniz özü satın. Bu başqa mı? Amma bugün sən sülh missiyası ilə oradasan. Sən sülh missiyası ilə oradasansa, qarşı tərəfdən bu işi görməməlisən. Görürsənsə, onda sən gerək çıxıb gedəsən, deyəsən ki, mən bu missiyanı yerinə yetirmək iqtidarında deyiləm. Bura başqa qüvvə gəlsin, başqa beynəlxalq qüvvə gəlsin və s. Təbii ki, Rusiya da bunu istəmir. Yəni, bizim etirazımız bu günləri bir cəmiyyət olaraq, vətəndaş cəmiyyəti olaraq, yəni ki, şəxslər olaraq bildirir. Amma mən inanıram ki, bizim dövlətimiz də bu digər şəkildə rəsmi mövqeyini bildirəcəkdir. Və bundan əvvəl, hərçəndir ki, Maria Zaharovadan bəyanatından əvvəl dövlət başçısı CNN Türkiyə verdiyi müsahibəsində çox açıq deyim, çox belə bilsin, açıq və həm diplomatik, həm mədəni iradlarını bildirmişdi. Birincisi, dünyaya mesaj verdi ki, biz qonşuyuq, Ermənistan müttəfiqdir. Çox vacib sözüydü bu, biləsiniz. Bu, dünya üçün verilən vacib məsələydi. İkincisi isə, Rusiyanın silahlandırılmasının məntiqsizliyini, bax, bugün biz danışırıq açıq şəkildə. Dövlət başçısı dedi ki, məntiqsizdir. Yəni ki, sən həm sülh məramlısan, həm də onu bir tərəfi silahlandırırsan. Onda Rusiya ədalətli hakim ola bilərmi bax bu münaqişədə? Ədalətli hakim rolunu oynaya bilərmi? Təbii ki, yox. Tərəf tutacaqdır. O tərəf tutanda qarşı tərəf nəyə hazırlaşır? Silahlandırır kimə qarşı? Ermənistan 4 dövlətlə sərhəddir. Türkiyəyə mi atacaqdır? Gürcüstana mı? İrana mı? Təbii bizə. Bizim üçün bizə qarşı hesablandırır. Ona görə də biz hesab eləyirəm ki, bu məsələdə öz narahatçılığımızı bildirməklə bərabər perspektivdə bu məsələni təkcə ictimaiyyətin fikri kimi yox, rəsmiləşdirmək. Mən elə Ceyhun müəllim burada olmağından istifadə edib deyirəm ki, çox istərdim ki, parlament yay tətilindən sonra növbəti məsələyə qalxanda 10 noyabr bəyanatını müzakirə eləsin. Yəni 10 noyabr bəyanatının yerinə yetirilməsini. Dövlət başçısı da dedi ki, axı, bizdən asılı olan məsələlər 10 noyabr bəyanatında həyata keçirilib. Biz şəraiti yaratmışıq, bizdən asılı nəticə onlar eləmişik. Amma Rusiyadan və Ermənistandan asılı olan məsələlər, xüsusilə Rusiyadan asılı olan məsələlər yerinə yetirilməyib. Ən birincisi biz dedik, Ermənistan silahlı qüvvələrinin 4-cü bəndə əsasən çıxarılmasıdır. Paralel şəkildə Rusiya girir, onlar çıxarılmalıydı. Mən çox özür istəyirəm, burada bir qeyri-müəyyənlik də var. Belə bilirsiniz nətərdə bir-birini təqzib edilən 3-cü, 4-cü maddə. Birində yazılır ki, 3-cü maddədə ki, onlar yerində qalmalıdır. Bu imzalananda yerində qalmalıdır. 4-cüdə isə yazılır ki, çıxarılmalıdır. Yəni, bilirsiniz, qeyri-müəyyənlik var. Elə o qeyri-müəyyənliyin nəticəsidir ki, Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat səhifəsində Azərbaycan dilində geri çəkilmə yazılıbdır. Rus dilində isə vıvıt yazılıb. Vıvıt çıxarılma deməkdir. Bu çıxarılmalıydı. Bu perspektivdə bizim qaçqınların oraya yerləşdirilməsi var axı, 9-cu bənd var. O 9-cu bənddə o qaçqınların yerləşdirilməsi təhlükəsizliklə bağlıdır həm də. Ermənistan silahlı birləşmələri orada olduğu müddətdə təbii ki, heç kəs istəməz ki, getsin, misal üçün, orada Ermənistan silahlı birləşmələrinin nəzarət elədiyi yerlərdə qaçqınlar yaşasınlar. Mən hesab edirəm ki, bu məsələlərə biz perspektivdə, təkcə bir cəmiyyət, ictimaiyyət olaraq deyil, rəsmi şəkildə də etirazlarımızı həm diplomatik şəkildə bildirməliyik və artıq mən hesab edirəm ki, biz 9 ayda kifayət dərəcədə səbir göstərmişik bir dövlət olaraq. Yəni, hiss elədiniz də Putinlə dövlət başçımızın görüşündə Putin bir söz dedi ki, kompromislərə görə təşəkkür edirik. Bu kompromis bilirsiniz nədir? Biz torpaq kompromisi eləmirik ya. Biz səbr eləyirik. Bax, o bizim səbrimizə təşəkkür eləyirik ki, biz bəzi məsələlərdə səbr eləyirik. Amma bizim səbrin də bir həddi var. Bilirsiniz necədir? Zaman keçdikcə dünyada baş verən proseslər, bax, dünən Taliban, o bir gün nə bilim, hətta Biden deyir ki, mən gözləmirdim, tutaq ki, Taliban bu dərəcədə sürətlə qabul alsın. Biz bilmirik dünyada hansı proseslər sabah bugün hansı şəkildə cəryan eləyə bilər, elə Rusiyanın özündə hansı şəkildə cəryan eləyə bilər, bu seçkiləri var qarşılarda, nələr olacaq, səhər Putinlə nə baş verəcək. Ona görə də biz zamandan maksimum tez istifadə eləməliyik, torpaqlarımızda öz süverenliyimizi de facto həll etməyi sürətləndirməliyik.
Cəhəm mənim, İlham mənimin dediyi kimi, həqiqətən də Ermənistanın silahları yenidən silahlandırması istər-istəməz erməni xisləti bizə məlum olduğuna görə bilirik ki, onları daha da agresivləşdirəcək. Və təbii ki, bu silahları 4 dənə dövlətlə Ermənistan həmsərhəddir. İran, Gürcistan, Türkiyə bu dövlətlərin heç vaxtı bu problemi olmayıb və Azərbaycanla münaqişədədir və Azərbaycana qarşı istifadə olunacaq. Necə düşünürsünüz, Ermənistanın silahlandırılmasının davam etməsi nələri aparıb çıxara bilər? Bilirsiniz, əslində İlham müəllim bu məsələyə toxundu. Yəni, rəsmi müstəvidə bu məsələ dəfələrlə Rusiya hökuməti qarşısında qaldırılıb. Hətta bilirsiniz ki, bizim Xarici İşlər Nazirliyi bu yaxınlarda Rusiyaya bir nota da verdi. Yəni, Azərbaycan öz münasibətini bildirdi. Və son CNN Türk kanalına müsahibədə də Cənab Prezident bu məsələyə bir daha toxundu. Yəni, mən bu Rusiyanın Ermənistanı silahlandırmasının perspektivini bizim bu hərbi qənimətlər parkında görürüm. Yəni, onsuz da indi biz burada baxdıqda bu müharibə necə getdi, hansı formada getdi. Azərbaycan çox müasir silahları alır, bugün o silahlardan istifadə edir, təhlükəsizliyini yüksək səviyyədə qurur. Ermənistana nə qədər dəstək verilsə də, yardım göstərilsə də, bu perspektivsiz bir məsələdir. Digər bir məsələyə mən bunu bir neçə dəfə də qeyd etmişəm. Siz xatırlayırsınız, Rusiyadan gələn bir kanalın müxbiri Cənab Prezidentə sual verdi ki, niyə Bakının mərkəzində Türkiyə, Pakistan bayraqları var? Rusiya yoxdur. Bu həm də bir mesaj idi. Əslində, yəni Rusiya bu mövqeyi ilə, bu siyasəti ilə, Jirinovski kimi adamların müəyyən fikirləri ilə Azərbaycan cəmiyyətində Rusiyaya qarşı da bir qıcıq yaradır, bir nifrət yaradır. Yəni, bu barədə də ciddi şəkildə düşünülməlidir. Ermənistan bu silahlardan hansı formada istifadə etməsi məsələsinə gəldikdə, Ermənistanın bu müharibədən özünə gəlməsi üçün illər lazımdır. Ermənistan ordusu darmadağındır. Ermənistan ordusunun 10 minlərlə demək, fərarisi var. Yaqın mətbuatda oxuduz. 3 nəfər hərbiçiləri öz aralarında dava düşübdü, bir-birlərini öldürüblər. Biri üçün öldürüblər. Hələ mən sizə bir məsələni də deyim. Hələ bunların çoxu gizlədilir. Yəni, onlarda bu dəqiqə ordu yoxdur. Yəni, bu hazırki vəziyyətdə. Ümumiyyətlə, bu orduda itkin düşən çoxlu sayıda insan var ki, hələ onların cəsədi tapılmıyor. Yenə də hər gün biz Cəbrayildə, Füzulidə, hardasa erməni cəsədlərinin, qalıqlarının tapıldığının şahid olur. Ona görə bu mənada, bu prosesin bu formada getməsi Ermənistan özünün ziyanınadır. Ermənistan, mən hesab edirəm, öz tarixi missiyasını dırnaq arası yerinə yetirir. Ermənistan alətdir, Ermənistan yenə də maşadır və burada da Ermənistan bu adımları hamımıza məlum olduğu kimi müstəqil olaraq atmır. Amma söhbət ondan gedir ki, bu bölgəyə nə verəcək, bölgəyə nə qazandıracaq. İndi bilirik, Gürcistanda hansı proseslər getdi, bugün Azərbaycanda müəyyən proseslər gedir və Cənab Prezident Rusiya ilə bağlı əvvəlki də onun fikirləri var idi, dəfələrlə hətta Daşkəsəndə olanda özünün Rusiya Prezidenti ilə yaxın münasibətlərinin olduğunu da qeyd etmişdi. Amma son prosesdə Rusiyanın həyata keçirdiyi siyasət artıq onu göstərir ki, Rusiya bizim üçün qonşudur. Və bu fikir xüsusilara da vurgulandı və bugün Azərbaycan Türkiyə ilə, Pakistan ilə və digər ölkələrlə bu strateji müttəfiqliyini qurur və gücləndirir. Ona görə burada yəni, nə qədər çalışsalar da bu reallıqdır. Bu dəqiqə Xankəndində əhali qaçır. Yəni, sosial problemlər var, işıqla bağlı, su ilə bağlı, zaman-zaman müxtəlif problemlər yaranır. Bunu Cənab Prezident təsadüfi demədi. 25 minlə yuxarı orada əhali yoxdur. Özləri təsdiq edir. Üstəgəl, bəli, siz girin saytlara, sosial şəbəkələrə, görün Xankəndində nə qədər insan ev satır. Ermənistan özünün xarici borcu 8 milyarddan artıqdır. Ermənistanın iqtisadiyyatı çökübdür. Ermənistanda güclü xarici axın var, immiqrasiya var. Bugün indi bəzi ölkələrin sərhədi bağlıdır deyin. Çox gedə bilmirlər. Yəni, Ermənistanın bu formada hansısa bir Azərbaycana qarşı güc toparlayacağı fikrini söyləmək mümkün deyil. Amma burada bir məsələ var ki,
tarixdə Rusiya hansı addımları atıbsa, hansı işləri görübsə, bugün də həmin addımları atır, həmin də siyasət həyata keçirməyə çalışır. Amma ümumilikdə götürdükdə isə bölgənin perspektivi baxımından, inkişaf baxımından Rusiyanın özü birinci maraqlı idi ki, Zəngəzur dəhlizi açılsın. Ermənistana yük daşıma üçün, Ermənistanla əlaqələr üçün, indi nə baş verdi, nə oldu? İndi bunun arxasında yəni müəyyən başqa məqsədlər, hədəflər durur və ona görə də biz görürük ki, davamlı olaraq atəşkəs pozulur. Amma bir reallıq da var ki, onlar bu 44 günlük müharibədən əvvəlki dövrdə Azərbaycanın gücünü düzgün hesablaya bilməmişdilər. Və hesab edirdilər ki, Azərbaycan müharibə etməyəcək, etsə də qələbə çala bilməyəcək. İndi də mən hesab edirəm, onlar yenə yanlış yəni fikirdədilər və yanlış yanaşmalıdırlar. Azərbaycan da qeyd etdiyim ki, indi biz baxaq, hər gün ordu birləşmələrinin hansısa bir istiqamətində təlimlər gedir. Bizim də əlbəttə səbrimizin bir həddi hüdudu var. Biz Rusiya qarşısına məsələ qaldırırıq, beynəlxalq qurumlar qarşısına qaldırırıq və ola bilər ki, bir müddətdən də sonra bu xəbərdarlıqlardan sonra konkret addımlar atılsın. Yəni, sən necə, biz razılaşma var, razılaşma imzalanıb, sən tezdən gəlisən çıxmaq əvəzinə hansısa postlar qurursan, hansısa orada yeni texnikanı yerləşdirirsən. Və buna Azərbaycanın əlbəttə münasibəti də olacaq, mövqeyi də olacaq, amma biz gözləyirdik ki, əslində Ermənistan bu prosesdən nəticə çıxartsın, amma görünən odur ki, nəticə çıxartmıyor və bir də siz də qeyd etdiniz, biz elə bir xəbis, məkirli, hiləgər düşmənlə üzücük ki, bu mübarizə hər zaman gedəcək. Biz buna da hazır olmalıyıq. 1905-də, 1918-də bu insanlar həmişə bunu törətdilər. Yəni, bu millətin xəmiri belə yoğurulub. Onların ideologiyası, bax, budur, bizə qarşı düşmənçilikdir. Sadəcə, indi biz də belə bir tarixi məkanda yaşayırıq, belə bir düşmənlə üzücü, ona hazır olmalıyıq. Böyük işləri görmüşük və mən əminəm ki, bütövlükdə biz Qarabağı azad edəcəyik. Sadəcə burada müəyyən zaman məsələsi var. Rusiyanın özünün daxilində çox ciddi proseslər gedir. Bunu da biz bilirik. Yəni, burada bir çox məsələlər var. Burada Azərbaycan hazırda qələbəsini möhkəmləndirməlidir. Bir sıra dövlətlərlə strateji müttəfiqlik daha da güclənməlidir və hesab edirəm ki, 9 ay ərzində biz xeyli iş gördük. Şuşa bəyannaması imzalandı, Bakı bəyannaması imzalandı, müəyyən addımlar atılır və bilirsiniz ki, bizim Müdafiə Naziri də Türkiyədə səfərdə oldu, Cənab Prezident Türkiyə Prezidenti ilə danışdı. Yəni, bütün məsələlər, perspektivdə hansı bizi narahat edən məsələlər varsa, o istiqamətdə çox ciddi addımlar atılır, işlər görünür və biz onun nəticəsini də yaxın zamanda görəcəyik. Cəmi əm, siz dediniz ki, bizim səbrimizin bir sərhədi var. Lazım gəlsə, konkret addımlar da ata biləcəyik. Konkret addımlar təbii ki, müharibə deməkdir. Amma sülh məramlar orada ola, biz onu necə edə bilərik? Sülh məramlar orada ola, necə edə bilərik? Burada konkret bir razılaşma var. Var, düzdür. Razılaşmanı Rusiya imzalayıb, Azərbaycan imzalayıb, Ermənistan imzalayıb. Razılaşmanın bəndləri var, düzdür mü? Bəndlər pozulur. İndi düzdür, bu sənəd tam beynəlxalq hüquqi sənəd demək kimi almasa da, amma üç dövlət arasında imzalanmış razılaşma var. Razılaşmaya əsasən burada üç prezident qol çəkib bu işlər görüləcək. Əgər bu işlər görülmürsə və xəbərdarlıq edilirsə və biz görürük ki, düşmən oradan silahlı qüvvələrini çıxarmaq əvəzinə yenidən orada postlar qurur, texnika gətirir və bizə qarşı müharibəyə hazırlaşır, biz nə etməliyik? Əlbəttə ki, bunun cavabı olacaq, əlbəttə ki, buna adekvat reaksiya veriləcək. Yəni, hansı dövlət gözü görə-görə onun torpağında düşməninin yenidən möhkəmlənməsinə, güclənməsinə şərait yarada bilər? Biz bu məsələləri qaldırırıq. Yəni, burada Rusiyanın da imzası var. Kim müharibənin dayandırılmasını istədi? Biz istəmədik, biz istəyirdik, gedək. Biz hazır idik, Xankəndinə də girirdi. Bizə dedilər ki, razılaşma olacaq, imzalansın və ona uyğun da bu işlər görsün. Biz də razılaşdıq. Əgər razılaşmaya əməl edilmirsə, bizim tam hüququmuz var. Necə ki, Rusiya tərəf deyir, bizim hüququmuzdur silahlandırma, bizim də suveren hüququmuzdur ki, beynəlxalq müstəvidə tanınmış ərazilərimizi azad edək. Bizim buna tam hüququmuz var. Necə ki, biz bunu 44 günlük müharibədə etdik. Ona görə bunu etmək bizim tam hüququmuzdur və bugün
Bilirsiniz, Azərbaycan artıq həmin Azərbaycan deyil. 90-cı illərin Azərbaycanı deyil. Azərbaycan güclü dövlətdir, suveren dövlətdir və hamıya da cavab vermək imkanına, iqtidarına malikdir və bunu da hamı nəzər almalıdır və mən hesab edirəm ki, onlar bu son bir çabalardır, akkordlardır. Azərbaycanın konkret mövqeyini, sərt mövqeyini gördükcə müəyyən adımlar atılacaq və biz görəcəyik ki, biz öz məqsədimizə və hədəfimizə doğru addımlayırıq. İlham Bey Canım, mən dedi ki, yəni Azərbaycan suveren torpaqlarını, azad eləmək haqqını, hüququnu özündə saxlayır. Sizin də fikriniz mənim üçün çox maraqlıdır. Bu üfüqdə torpaqların yenidən silah yoluyla, hərb yoluyla azad edilmə məsələsi varmı? Mən birinci deyim ki, birinci əvvəl, təbii ki, hərbidən əvvəl diplomatik addımlar atılacaqdır. Yəni, biz əlimizdə də Ceyhun müəllim deyən kimi, deyən ki, 10 noyabr bəyanatı var. Deməli, birinci yerinə yetirimin 3 bənd var. O 3 bəndi bir-bir tələb edəcək. 3 bəndi gündəmə gətirəcək ki, erməni silahlı birləşmələr çıxarılmalıdır, bizim qaçqınlar geri qayıtmalıdır, Qarabağ daxili yollarının da təhlükəsizliyi təmin olunur, bu nəqliyyat infrastrukturu deyil, bu təkcə Naxçıvana gedən yolla bağlıdır, Zəngəzurla bağlıdır, İrmli bütövlükdə nəqliyyat infrastrukturlarının Tərtər-Kəlbəcər yolunun, Ağdam-Şuşa yolunun açılması və onun təhlükəsizliyinin təmin olunmasıdır. Birinci bu işlər isə birinci bunu gündəmə gətirəcəyik. Bunu gündəmə gətirdikdən sonra çox bir vacib məsələ var, onu da gündəmə gətirib israrla tələb etməliyik. O da Laçın dəhlizinin başındakı Ermənistan-Azərbaycan dövlət sərhəddinə sülhməramlılarla birgə nəzarəti artıq gündəmə gətirməliyik biz. Çünki oradan həm ideoloji təxribatçılar keçir, həm son vaxtlar gördüyünüzdə kalibr az da göstərdi ki, hərbi texnika keçir, üstəlik hərbi texnikanın içində canlı qüvvə də keçir. Bu göstərir ki, heç kəs orada o Qarabağ birləşməsi yoxdur. Orada Ermənistan Müdafiə Nazirliyinin, Ermənistan Respublikasının silahlı qüvvələri yerləşdirir. Biz bu məsələni birinci növbədə hərbi yoldan həll etməmişdən qabaq diplomatik yoldan həll etməliyik. Çünki biz qarşımızda əzilmiş Ermənistan dayanmır artıq. Bu 44 günü qarşımızda artıq onun havadarı dayanır, açığı deyək də, sülhməramlı qadı ilə oradadır. Və bizim problemlərimiz bu günləri hansı problemlərdən danışırıq? Ermənistanın bizə yaratdığı problemlər yoxdur, faktiki olaraq Rusiyanın yaratdığı problemlərdən danışırıq. Bax, mən bir faktı da deyim. 10 gün bundan əvvəl bunlar təlim keçirdilər uşaqlara. 13-18 yaşlı uşaqlara, sülhməramlılar. Maladoy voyn, gənc döyüşçü təlimləri, o seçsəri dövründə keçir. Yaxşı, bu 13-18 yaşlı uşaq, sən sülh məramlısan. Sən ne demirsən ki, Şuşanın əhalisindən bir 20 nəfər gəlsin, Xankəndindən də bir 20 nəfər gəlsin, gəlin biz çay süfrəsi keçirdik, söhbət eləyək, danışın bir-birinizdən də. Perspektivdə axı Lavrov deyirdi ki, birgə yaşayış olacaq, birgə yaşayışdan sonra status məsələsini. Həm də sənin misiyan sülh məramlıdır. Sülh məramlıdır, sən bu 13-18 yaşında uşağı, ümumiyyətlə 18 yaşından aşağı uşağı bu ona cəlb eləmək düzgün deyil. Agresiv. Yəni, bu buna gətirir. Bax, müharibə bitdi, Ermənistan sülh müqaviləsindən yayınır, qaçır. Ermənistan sərhədlərin müəyyənləşməsindən iki mərhələdən ibarət həm delimitasiyadan, həm demarkasiyadan qaçır. Bunların hamısından imtina edir. Məqsədləri də nədir? Revanş götürmək, Azərbaycandan status qopartmaq. Bütün, bax, istəyir Minsk qrupunun bəyanatı, istəyir Rusiyanın istəyi. Baxmayaraq ki, Rusiya, Lavrov deyirdi ki, status məsələsinə birgə yaşayışdan sonra qayıdacaq. Yəməni, status hələ Rusiyanı da yadına çıxır. Bütün hamısının oyunları başında bir sizinlə danırır. Çalışırlar ki, maksimum Qarabağa bir status alsınlar. Hətta Azərbaycanın tərkibində olsun, eybi yoxdur, amma bir status olsun. Siz biləsiniz ki, bizim onlara status verməyiniz bu, o deməkdir ki, dünyanın arasında üzrən bombuş ermənilər var, onu oraya yığmaq deməkdir perspektivdə. Livandan necə ki gətirdilər, Zəngilana yığmışdılar, necə ki Livandan gətirdilər. Bugün də Laçın rayon mərkəzində 75 ailə yaşayır, yoxsa 75 nəfər yaşayır, onun meri, yalancı meri Livan ermənisidir. Yəni ki, orada gəlib dayanıb da. Biz o statusdan bir balaca status verək ha onlara, biləsiniz ki, onların fikri zikri budur ki, o hər yerdə bir erməni daşısınlar, orada sayılarını artsınlar. Bilirsiniz, biz bəzən tez-tez deyirik, yəni ki, Dağlıq Qarabağda bu qədər erməni yaşayır. Onlar ondan da az olacaqlar, amma iddiadan əl çəkməyəcəklər. Orada 5000 erməni qalsa da. Nə Rusiya iddiadan əl çəkəcəkdir, Cənubi Qafqazda uzun müddətə qalmaq üçün, hətta perspektiv bilirik də ki, birinci 5 illik müddətdir, sonra da bir 5 illik müddət var axı. Rusiyanın bütün oyunlarının başında hamısında gəlir ki, bu 10 ilin 10 ilində qalsın. Ondan sonra da hələ baxar da ki, dünyada siyasət necə gedir, qlobal güclərin maraqları Cənubi Qafqazda necə toqquşur və yaxud da ki, uyğunlaşır. Bütün bunlar hamısı
buna çalışırlar. Ben belə fikirləşirəm ki, bizim bundan sonra tələblərimiz, siz deyirsiniz, hərbi yoluna. Hərbi yola qədər bizim xeyli diplomatik belə deyək ki, potensialımız var ki, o diplomatik tələblərimizi gündəmə gətirək. İstəyir cəmiyyət olaraq, istəyir parlament olaraq, istəyirsə də ki, icra edici dövlət başçısı olaraq bu məsələləri tez-tez gündəmə gətirir. Artıq tələb şəklində qoymalıyıq ki, bu bəndlər həyata keçirilməlidir. Biz bunu sizdən tələb edirik. Biz deyirik ki, imzamız sözümüzdür. Elə deyilmi? Sizin də imzanız var burada, cənab Putin, Paşinyan. İmzanız var. İmzanıza hörmət edin. Bir dövlət başçısı kimi hörmət edin. Bu məsələləri həyata keçirin. O məsələləri həyata keçirəndə bax, Ceyhun müəllim deyir ki, orada ermənilər evlərini satırlar da. Ceyhun müəllim, mən bir şey deyim ki, orada biz olmasa Ağdərə ermənisi Xankəndi ermənisinin evalası deyil. Yəni bizim qaçqın köçməlidir ora. Sabahları ermənilər də orada köçmək istəyəndə biz etnik təmizləmə ilə məşğul deyilik. Biz heç vaxt onu demirik ki, bizə yaşayırlar, Azərbaycan Respublikasının vətəndaşı statusunu qəbul edirlər, bizlə bərabər yaşasınlar və biz onların təhlükəsizliyinə də qarant veririk. Başqa dövlətlərin də qarant olmağını deyir ki, lap siz də qarant verin. Biz burada heç bir etnik təmizləmə ilə məşğul deyilik. Amma onların təbii ki, öz cinayətlərini bilirlər, nələr törədirlər bizim var. Çıxıb getmək istəsələr, mən onları zamanında Gəncəbasarda görmüşəm, yalvarırlar ki, evimizin pulunun yarısını verin, biz çıxıb gedək. Çaykənddə də, Kamoda da, Azadda da və s. Həmən proses Xankəndində də olacaqdır. Mən yenə deyirəm, biz etnik təmizləməni dövlət siyasət səviyyəsində qaldırmırıq. Elə bir fikrimiz yoxdur. Amma arxayın olmayaq ki, Xankəndi ermənisi evini satır. Nə Yerevandan gəlib o ev alacaqdır, nə Rusiyadan gəlib alacaqdır, nə də Ağdərə ermənisi gəlib. Orada biz bilgi yaşayış qaydası. Onun üçün biz həmən 10 noyabr bəyanatının 9-cu bəndinə əsasən bizim qaçqınlar 63 yaşayış məntəqəsidir. İtifat mənim, 63 yaşayış məntəqəsinin Dağlıq Qarabağdır. Onun elə 33-ü təkcə Şuşa rayonunun kəndləridir. Yeri gəlmişkən Şuşa rayonunun kəndləri dedi bir məsələ. Siz bir fikir verdiniz də, 5 gün bundan qabaq birinci məsələ qalxdı ki, Laçın dəhlizi boyundakı iki kənd var, yuxarı qala dərəsi, aşağı qala dərəsi və Yexçaox, elə əvvəldən adı oranın Yexçaoxdur, ermənilər yaşayırdı orada. Laçın dəhlizi boyundadır. Ki burdan Ermənistan silahlı birləşmələri geri çəkildi. Ay aman Azərbaycanlılar amma geri çəkilməyib buradadılar. Gün yarım çəkdi də, gün yarımdan sonra məlum oldu ki, bizimkiləri də 3 kilometr geri çəkilməyə danışıqlar yoluna çəkiblər. Bilirsiniz nə bu proses nəyə gedir? Sülhməramlı deyir ki, mənim cəmi 27 müşahidə məntəqəm var. 27 deyil, qeyri, bu rəsmi 27 müşahidə məntəqəsi. Onlar müşahidə məntəqələri çoxdur. Elə bax, həmən o dediyim kənddə də çoxdur. Mən bir faktda da deyim ki, o kənddən Ermənistan silahlı birləşmələrinin geri çəkilməsini, Azərbaycanınca da geri çəkilməsini, informasiyasını kim verir? Ermənistan Müdafiə Naziri Baş Qərargah rəisinin muavini. Bu o deməkdir ki, yalancıdır o Qarabağ müdafiə ordusu söhbəti. Yalandır, separatçı rejimlə elə bir şey yoxdur. Elə bu Ermənistan Müdafiə Nazirinin Ermənistan Respublikası silahlı qüvvələrinin tərkib hissəsidir. Mən yenə deyirəm, biz bu məsələlərdə Qarabağ məsələsində mövqeyimizi biraz sərtləşdirməliyik. Biraz israrlı olmalıyıq, biraz kəskin deməliyik. Məsələni yenə deyirəm, dediyimiz kimi şərt şəklində qoymalıyıq ki, siz imza atmışsınız, indi buna əməl eləməlisiniz. Mən belə başlayayım. Mən siz mövqeyimizin sərtləşdirilməsinin vacib olduğunu dediniz. Bizim bir tamaşaçımız da var, Qalib Priyev. Yəni, o da deyir ki, ümumiyyətlə, ermənilərin son dövrlər aqressivləşməsinin səbəbi bizim daha çox humanist olmağımızdan irəli gəlmir. Biz, üzr istəyirəm, bilmədiyimiz məsələlər var, açığı deyim də. Yəni ki, söhbət iki dövlət başçısı arasında, Rusiya dövlət başçısı var, Rusiya dövlət, elə məsələlər var ki, təbii ki, biz onu bilmirik. Elə deyilmi? Bizim səbrimiz də ola bilsin ki, o centilmen danışığının, belə deyək də, yazılmamış qanunun bir tərkib hissəsi olsun. Müəyyən bir yerə qədər, müəyyən bir məsələyə qədər. Amma hər iki tərəf gərək bu centilmenliyi nümayiş elətdirsin axı. Olmayanda bu mümkün olmur. Yəni ki, bizim humanizmimiz, bizim səbrimiz. Mən hesab edirəm ki, yenə deyirəm, bizim bilmədiklərimiz məsələlər var. Onu bilməyə də bilərik. Görünür, hər iki dövlət başçısının arasında müəyyən bir danışıqlar var, söhbət var. Onun əsasındadır. Bu sadəcə humanizm deyil. Bu sadəcə humanizm deyil. Müəyyən bir danışıqların nəticəsidir. Amma o danışıqların artıq belə bilirsiniz, çat yaratdığı, elə dövlət başçısı özünün o CNN Türkiyə verdiyi müsahibəsində bir növ bildirdi ki, bu nə deməkdir? Yəni ki, Rusiya sülh məramlıları bəzən öz missiyasına, mandatına uyğun olmayan hərəkətlər edirlər. Yadınızdadır mı, hələ yanvarın 11-də bu Kremlə getməmişdən bir gün əvvəl də dövlət başçısı demişdi ki, Ermənistan rəsmilərinin sərhəddən keçməsi qanunsuzdur və Rusiya sülh məramlıları buna imkan verməməlidir.
Tez Lavrov da cavab verdi ki, bu 10 noyabr bəyanatında nəzərdə tutulmuyor ki, Azərbaycan tərəf ora nəzarət etsin. Yaxşı, 10 noyabr bəyanatında nəzərdə tutulmuyorsa, bu demək ki, bizim sərhədimiz həmişə boş qalacaq, biz ora nəzarət etməyəcəyik. Mən ona görə deyim ki, bax, o sərhəddən çox bəlalar gəlir, o boşluqdan. Biz artıq onu gündəmə gətirməliyik ki, biz demirik ki, tək başına, elə Rusiya sülh məramlarını birgə nəzarət eləmək istəyirik. Bütün beynəlxalq qayda qanunlara, normalara uyğun olaraq. Bizim də gömrüyümüz olsun orada, sərhəd qoşunlarımız olsun, təhlükəsizlik qüvvələrimiz olsun. Ermənistan vətəndaşı da gəlirsə, Qarabağa gəlirsə, viza ilə gəlsin. Biz baxarıq, viza verək, verməyək. Qarabağ erməniləri də məhdudlaşdırılmış bir şəkildə gediş gəliş eləsin. Maksimum ayda iki dəfə ya bir dəfə. Yəni, bunu, bütün bunların hamısını bir komissiya oturmalıdır, işləməlidir. Mən demirəm ki, hələ bizim birisi nədir? Perspektivdə sərhədlə bağlı çox gərgin bizi məsələlər gözləyir. Ermənilər özləri hər gün bunu deyirlər. Qazaq istiqamətində, Naxçıvan istiqamətində, Kərkin. Bütün bunların hamısını gündəmə tez gətirmək lazımdır. Yoxsa biraz keçəcəkdir, açığı deyim, deyəcəklər ki, ya, indi qış fəsli gəlibdir, Kəlbəcər istiqamətində, Göycə istiqamətində gözləyin, havalar yaxşılaşsın. Hava yaxşılaşdı, hansı addım atdılar onlar? Heç bir addım atmadılar. Düzdür, orada bizimkilər iş görür, mühəndis, sərhəd qurğuları fəaliyyəti davam eləyir. Bütün bunlar gedir, amma qarşı tərəfində dövlət başçısı çox yaxşı dedi ki, istəyir tanısınlar, istəyir. Biz öz bilirik ki, bizim sərhədimiz haradır, bizim torpağımız haradır, biz onun xəttimizi çəkəcəyik. Onlar qəbul eləsələr də eləməsələr də fərqi yox. Doğrudan da biz bu işi sona qədər görməliyik. Relief çox çətindir. Laçından gəlib Kəlbəcər, oradan Göyçə istiqamətində, Daşkəsənə qədər olan ərazi həddindən artıq çətin reliefdir. Orada işləri görmək də çətindir. Amma biz bunları görməliyik və qarşı tərəfin ay, sərhədlərin müəyyənləşməsi hələ qalsın, təzə bir ideya çıxartdılar son günlərdə ki, Qarabağ məsələsinin sərhəd müəyyənləşməsinin daxili yoxdur. Biz gəlin sərhədləri müəyyənləşdirik, amma Qarabağın statusunu ayrıca müzakirə edirik. Bu cür yollarla məqsədi bilsin, məsələni uzatmaq istəyirlər. Və məsələni uzatmaq təkcə Ermənistanın yox, elə ən başlısı Rusiyanın mövqeyidir. Cəhəmən, İlham Məlim deyir ki, biz bu məsələləri ardıcıl olaraq diplomatik yollarla həll eləməliyik. Bu da zaman deməkdir, bu da yenidən illərlə gözləmək deməkdir. Bir yandan da Paşinyan 5 illik plan tərtib eləyib, hökumət planı və orada qeyd olunur ki, Ermənistan hökumətinin vəzifəsi yaxın illərdə Arsaq xalqının təhlükəsizliyinin, Qarabağ münaqişəsinin dinc və hər tərəfli nizamlamasının təmin edilməsi olmalıdır. Birinci, bunu necə başa düşürsünüz? İlham müəllimin dediyi məsələ ilə bağlı mən də istəyirəm bir məsələyə toxunum ki, bilirsiniz, bu prosesin bir görünən tərəfi var, bir də görünməyən tərəfi var. Yəni buna bir dəfə cənab prezident də toxunmuşdu. Bizim ictimaiyyət üçün, cəmiyyət üçün lazım olan məlumatlar zaman-zaman verilir və bəzən də cənab prezident bölgələrə səfərlərində bir sıra məsələləri açıq şəkildə özü açır və cəmiyyəti məlumatlandırır. Yəni, burada bizim hazır ki, diplomatiyamız açıqdır və mən deyərdim ki, siz müharibədən əvvəlki ritorikaya baxın və indiki demək bizim diplomatiyaya baxın. Yəni, bugün Azərbaycan bir çox məsələlərdə, Rusiya ilə də bağlı məsələlərdə çox konkret şəkildə, açıq şəkildə mövqeyini bildirir. Və bu son vaxtlar həm İrana, həm Rusiyaya bu notaların verilməsi də bizim bu diplomatik müstəvidə həyata keçirdiyimiz siyasətin göstəricisidir və bugün bu məsələlər konkret olaraq Rusiya qarşısında və bir sıra dövlətlər qarşısında davamlı olaraq qaldırılır. Yəni biz hazırda kifayət qədər ölkə rəhbərliyi səviyyəsində bu məsələ ilə məşğuluq və xüsusilə də cənab prezidentin çox ciddi səyləri var. Paşinyanın qeyd etdiyi məsələyə gəldikdə biz o məsələni nəzərə almalıyıq ki, bugün Paşinyanın məqsədi və məramı ondan ibarətdir ki, Qarabağın statusu məsələsi gündəlikdə qalsın, yəni gündəmdə olsun. Yəni onlar bu məsələnin tamamilə həllini istəmirlər. Yəni bu bir mənalıdır. Nəinki Paşinyan Ermənistan, onun havadarları da istəmir. Çünki o onlara Minsk qrupu da istəmir. Bir təzyiq vasitəsi kimi davamlı olaraq bundan istifadə etməyə çalışırlar. Yəni Paşinyanın da qeyd etdiyi fikirlər, açıqlamaları, Ermənistanın son atdığı addımlar onu göstərir ki, atəşkəs nə üçün pozulur?
fikir yaratsınlar ki, müharibə bitməyib, status məsələsi bitməyib, cənab prezident statusundan bağlı öz mövqeyini dəfələrlə vurğulayıb, Qarabağ məsələsindən də var. Amma Ermənistanın məqsədi başqadır. Bir sıra xarici dairələr istəyirlər ki, bölgəyə gəlsinlər, bölgədə güclənsinlər. Ermənistan da çalışır ki, onları bu bölgəyə gətirsin. İndi Fransanın nümunəsində biz zaman zaman müxtəlif o yanaşmaları müşahidə edirik. Ona görə burada Ermənistanın özünün siyasəti, yanaşması mən deyərdim ki, ümumi bu prosesin tənzimlənməsinə hesablanmayıb. Ermənistan gördü ki, Azərbaycan qələbəsini təmin edir, vəziyyətdən çıxmaq üçün müəyyən bir razılaşmaya getdi, uzun müddət öz xalqını aldatdı, amma sonra gördü bu mümkün deyil və bu razılaşmanı imzaladı. Ona görə də burada bu prosesin bu formada getməsinin nəticəsi ondan ibarətdir ki, Ermənistan bir, status məsələsinin davamlı gündəmdə qalmasını istəyir. İki, Ermənistan sərhədlərin müəyyənləşdirilməsində, Azərbaycanın orada möhkəmlənməsində maraqlı deyil. Yəni, bir mənalı olaraq bu siyasəti həyata keçir. Və burada həmən qeyd etdiyimiz erməni xislətidir. Yəni, onlar yenə də yalan vədlər verərək, imitasiya ilə məşğul olaraq, güya bunlar sülh razılaşmasına doğru gedirlər. Amma Ermənistanın hazırda həyata keçirdiyi siyasət ondan ibarətdir ki, onlar bizə imkan verməsinlər. Bu delimitasiya, demarkasiya işlərini həyata keçirək. İlham müəllim qeyd etdi, bilirsiniz ki, Kəlbəcərdir, müəyyən bu ərazilərdə buna cənab prezidentə toxunmuşdu. Yəni, havalar soyduqca möhkəmlənmək, bu işləri həyata keçirmək getdikcə çətinləşir. Yəni, çünki havalar soyuyur, qar yağır, Kəlbəcərin elə yerləri var ki, o qarın möhkəm yağdığı vaxtlarda ümumiyyətlə ora getmək, orada bu işləri aparmaq çətindir. Yəni, öz aləmində müəyyən bir vaxt udmağa çalışırlar, amma yenə də biz hansı aspektdən yanaşsaq, burada bir perspektiv görmürük. Və siz burada yeganə, yəni indi biz bəzən, mən özüm şəxsən oturub bəzən fikirləşirəm ki, bu Ermənistana burada nə sərf edir? Məsələn, Ermənistana nə lazımdır? Bölgəmizə nə lazımdır? Ermənistana lazımdır bu ağır durumdan çıxsın. Ağır durumdan çıxmaq üçün də onun bir yolu var ki, Türkiyə ilə, Azərbaycan ilə normal münasibət qursun. Yəni, Ermənistan buna getməyənə kimi, Ermənistan düzəlməyəcək. Ya da bu forpost olaraq, əbədi olaraq, elə bu ağır durumda, onun bunun əlində alət olaraq davam edəcək. Amma Azərbaycan təklif edir ki, hətta cənab prezident bir məsələni də qeyd etdi. Gürcüstan, Azərbaycan, Ermənistan öz aralarında, Qafqaz evi məsələsi. Biz üçümüz bir yerdə oturub müəyyən məsələləri müzakirə edə bilər. İndi düzdür, burada başqa məsələlər var. Amma biz bütün variantları Ermənistan tərəfinə təklif etmişik. Yəni, Ermənistan artıq özü ciddi şəkildə düşünməlidir ki, bu hansı yolu seçir və görünən odur ki, yenidən eyni demək proseslər təkrarlanır və mən əminəm ki, bunun Ermənistan üçün nəticəsi çox ağır olacaq. Yəni, Ermənistan 44 günlük müharibədə də havadarlarına arxayan oldu, düşündü ki, onu kimsə xilas edəcək, xilas edən olmadı və indi də həmən prosesdir. Məsələn, sadə məntiqlə düşünə, sən 80 milyondan artıq Türkiyə ilə nə vaxta kimi düşməkçilik eləyəcəksin? O gün deyirdi ki, biz istəyirik Türkiyə ilə sərhədlər açılsın, amma müəyyən şərtlər çərçivəsində falan, yəni necə sən bu Türkiyə ilə, İranda o qədər Azərbaycanlı, burada 10 milyon Azərbaycanlı, Gürcüstanda Azərbaycanlı. Yəni, bölgədə sənin bu formada, bu siyasətlə, hamı ilə, düşmənçiliyi ilə Ermənistan hara gedə bilər? Zəngəzur dəhlizinin açılması, mən hesab edirəm, hamıdan çox Ermənistanın özünə lazımdır. Ermənistan özü ağır durumdan çıxacaq. Ermənistan özü ondan bu yadızdadır. Özləri də etiraf edirlər. Əlbəttə ki, bu jurnalistlərlə cənab prezidentin böyük konfransında bu məsələyə toxundu. Bu məsələlər həll olunandan sonra Türkiyədə sərhədi Ermənistanla açacaq. Ermənistana əlavə bir pəncərə açılacaq. Ermənistan sərbəst girişi çıxışı olacaq. Yəni, Ermənistanın bütün hallarda bir yolu var. Yəni, ölkənin inkişafı üçün, bir normal dövlət qurulması üçün buna getməlidir. İndi Ermənistanın heç bir sərbəti yox, Ermənistanın
nə vaxta kimi kreditlə, borcla, ondan bundan silah dilənəcək və bununla ki mübarizə aparacaq, nə vaxta kimi? Azərbaycanın aldığı silahlar Ermənistan silahlarından dəfələrlə yüksəkdir. Mətbuatda getdi, Azərbaycan bəli, çox yüksək texnika alır, Türkiyədən alır. Biz gördük də onun o silahlarını, onun o gördüyü, attığı silahları. Ona görə öz istehsal yazılır. Yəni bəli də perspektiv, yəni görünən odur ki, bu amma sadəcə burada kənar amillər, kənar təsirlər yenə də öz rolunu və sözünü deyir. Amma biz də buna hazır öz siyasətimizi bu gün həyata keçirdik və keçirəcəyik. Cəmiləm, siz dediniz ki, yəni Ermənistan Dağlı Qarabağ problemin status məsələsinin ön şərt kimi rəsulü sürt danışıqlarında Paşinyan özü də gözəl bilir ki, Azərbaycan prezidenti dəfələrlə, qətiyyətlə dedi ki, Dağlı Qarabağ məsələsi cəhənnəm oldu. Görbə gör oldu. Və dəfə bunu hətta deyə. Prezident Putin'dən görüşdən qayıdandan sonra da qətiyyətlə dedi ki, açıq aydın, bu məsələ tarixə qovuşub. Bu da deməkdir, bu da o deməkdir ki, yəni Paşinyan bilə-bilə ki, Azərbaycan prezidenti buna getməyəcək. Həm Minsk qrupu məsələsini ortalığa atır, həm də Dağlı Qarabağın statusu məsələsini atır. Bu Paşinyanın 5 illik arsaq planını elan etməsinin Şoygunun Ermənistana silahlandırması ilə bağlı o qılınc vermə məsələ. Sonra Zaxarovun bəyanatının təsirlərindən biri kimi sayma olar mı? Bilirsiniz, birincisi Paşinyanın o 5 illik məsələ var ki, bunlar yarısı da təbliğat deməkdir. Açıq deyim də, o bilir ki, onun əsası yoxdur. Yox, Qarabağa yönəlik təbliğatdır. Aha. Qarabağ əhalisini, Qarabağdakı erməni əhaliyyəsi ki, yəni, biz sizə pul ayıracaq, siz yaşayacaq, orada mənzillər tikəcəyik, əsas diqqəti sizə ayıracaq. Yazıq, bir üç gün bundan qabaq demişdi ki, 140 milyon dollar pul ayırmışıq müharibədən sonra. Bu barədə, yəni ki, onların o Ayaslan fondu filan, ümumi erməni fondu. Yəni, onun dedikləri də bir təbliğat var daha çox. Amma biz bilirik ki, bu təbliğat məsələsi ilə deyil ki, reallıq. Hələ bir havalar soyusun, qışlar elə Ermənistan özəllə təzənlə nə günə düşəcəkdir, bir məlum məsələdir. Ki, qazla bağlı olaraq, digər məsələlərlə bağlı olaraq, gediş-gəliş bu günləri tutaq ki, keçmiş o hərbi Gürcüstan hafta yuxarı Lars deyir. Yuxarı Larsdan hələ gediş-gəliş var. Baxmayaraq ki, uzun növbələr. Qış gələndə ümumiyyətlə çətin olacaqdır. Amma siz fikir verirsiniz. Bunlar, bütün bunlara baxmayaraq o siyasətlərini hələ də davam edirlər. İstəyir müxalifəti, yəni Koçaryanın elə ora girməyinin səbəbi, onun komandasını girməyin səbəbi odur ki, heç cür Paşinyanın komandasında bir mülayimləşmə imkanı şəraiti yaratmasında. Ona görə də 3 gün bundan qabaq Moskvadakı görüş vardı. Başnazirin müavinləri, bizim başnazirin müavinində Şahin Mustafayevində iştirak elədi. Burada Miqir Qriqoryan nə dedi? Dedi ki, Zəngəzur dəhlizinin açılması perspektivi indiki kontekstdə mümkün deyil. Niyə indiki kontekstdə nə var? Hə, indiki kontekstdə Azərbaycan güya ki, sərhədləri aşıb ki, bunların güya ki, Qaragöl istiqamətində biz güya sərhədi keçmişik o tərəfə, Göyçə istiqamətində keçmişik o tərəfə, indiki şəkildə mümkün deyil. Bir də ki, Qarabağın status məsələsi müzakirə olunmalıdır, bundan sonra baxılmalıdır. Yəni, demək istəyirik ki, bütün ay eləyirik də biz bu məsələləri. Yazıqları pozmaq da. Bu, sizcə sərhəddə olan təxribatlar nə deməkdir? Sərhəddə olan təxribatlar elə Qırqıryana və ümumiyyətlə Paşinyan hökumətinə, Ermənistana bəhanə verir ki, bax görürsünüz müharibə gedir, biz də sülh müqaviləsini bağlamırıq hələ, davamlı olmaq üçün, delimitasiya ilə məşğul deyilik, demarkasiya ilə məşğul deyilik məsələlər. Hələ özü də bilirsiniz də ki, Sovet xəritəsini qəbul eləmirik, o inzibati ərazi bölgüsüdür, dövlət sərhəddi deyil. Dövlət sərhəddi, bəs dövlət sərhəddini əgər qalsaq 18-ci ilə çıxsa, onda daha çox itkisiz məruz qalasınız. Nəinki biz Zəngəzur göçə qayıtmalıdır. Fak budur ki, 20-ci il noyabrında verilibdir Zəngəzur bolşeviklərin məsələsi ilə, bolşeviklərin təkidi ilə olubdur. Yəni, bunlar çabalayırlar, amma alət olduqlarına görə, o qıraqdan ki, onları alət eləyən məsələ var, onlar da imkan vermirlər. Ən başda da təbii ki, Rusiya. Eyni zamanda ilə Fransada, hətta Amerika Birləşmiş Ştatı. Üzr istəyirəm, bu il Putinlə Macron 3 dəfə telefondan danışıb, üçündə də Qarabağ məsələsi müzakirə olunur. Bir 3 gün bundan qabaq da danışdılar, yenə Qarabağ məsələsi müzakirə olunur. Lavrov dünən Macaristanda idi, Dağlıq Qarabağ məsələsi müzakirə edirdi. Bugün Avstriyadadır. Orada da yazıb ki, Dağlıq Qarabağ məsələsi müzakirə olunacaqdır. Nə müzakirə edirsiniz? Donbas Qarabağ məsələsini. Biz öz süveren torpağımızda, əlamızda beynəlxalq hüquq tanıyıb, BMD tanıyıb.
Sizə təklif edirik ki, bu işləri görün. Yeri gəlmişkən, bayaqlar o konstitusiya məsələsini dediniz. Ermənistan konstitusiyasını dəyişməsə Türkiyə ilə Azərbaycanla münasibətlər düzgün olmayacaq. Ağırdan məsələsi. Çünki konstitusiya hələ 91-ci il o bəyannamələrini qəbul edib, sonra da onu konstitusiyaya verirlər ki, Türkiyə torpaq iddiamız, Azərbaycan torpaq iddiası. Çıxartsınlar onu oradan. Bu torpaq iddiasından əl çəksinlər. Normallaşsınlar, normal həyat yaşasınlar. Burada onların içində bunu deyənlər var. Hətta birinci prezidentləri tez-tez deyir bunu. Levan Terpetersen deyir ki, qonşu ilə əbədi olaraq düşmən olmaq mümkün deyil. Biz nə varsa, bu mövcud Ermənistan nə varsa ona yiyələnməliyik, onu inkişaf etdirməliyik. Onun inkişafı, çox, ruslar özləri də yazırlar, öz politologlarda yazırlar ki, açıq şəkildə yazırlar ki, Türkiyə ilə Ermənistanın əlaqəsinin açılması iqtisadi inkişaf deməkdir. İqtisadi inkişaf deməkdir onlar üçün. Hə, bunu da deyir ki, Rusiya qəbul eləmir. Yaxşı, Rusiya qəbul eləmir, Ermənistan qəbul eləmir. Onda necə olacaqdır? Bu ölkə əvvəl-axır doğrudan da elə bir vəziyyətə gəlib çatacaqdır ki, kim nə qədər alət kimi istifadə edəcəkdir, müəyyən bir mərhələrdə artıq o stopları olacaq. Çünki bu cür yaşamaq onlar üçün çətin olacaq. Əsas da odur ki, nə biz, nə Türkiyə öz mövqeylərimizdən geri çəkilməyik və biz ürəyim bir humanist millətiyə, biz nəyəsə yumşaldıq demək ki, yaxşı, sən bunu elə sonra baxarıq. Onlar çətinidir ki, bir barmağını qoysunlar oraya, sonra yavaş-yavaş inkişaf elətdirsinlər ki, indi də bunu istəyirik, indi də obrisini istəyirik. Biz ərazi bütövlüyümüzü, məsələmizi de facto, deyir, onsuz da bizimdir, de facto həll eləməliyik. Türkiyədə tələb eləməlidir ki, konstitusiyanın o maddəni çıxar, ondan sonra normallaşaq. Biz yumşalıq güzəşt etməməliyik. Ta bizim öz torpaqlarımızın məsələsi sona qədər həll olunmayana qədər, o cümlədən də Türkiyə ərazi iddiası məsələsi həll olunamadır. Ya, mənim gözəl dedi ki, yəni, biraz humanizmdən əl çəkib sərt formada öz tələblərimizi qoymalıyıq. Amma biz nə qədər sərt tələblərimizi qoyduqca Ermənistan havadarlarının agresiv münasibətlərini... Biz dedik, biz kifayət dərəcədə səbir göstərdik. 9 aydan çoxdur ki, səbrimizi göstərdik. Son zamanlar Rusiyanın Azərbaycana agresiyası çoxalıb. Biz burada belə deyək, indi bu proseslərlə bağlı... Jernovskinin elə bəyanat heyflə almışsın hocam. Bu Rusiyanın özünün bir dövlət siyasəti var və hər zamanda Rusiya dövlət siyasətini həyata keçirib. Və bu siyasətin arxasında da maraqlar var. Və hamımız bilirik ki, Jirinovski bu sözü elə belə demir. Öz başına bu ifadələri və bu sözləri deməyib və ona bu sözü dedirdilər. Və o da cavabını aldı və Rusiya tərəfi nədən nota verildi. Bilirsiniz, burada mən ona gəlirəm ki, biz, mən hesab etmirəm ki, biz həddindən artıq dözümlü, tolerantıq. Biz nəzərə almalıyıq ki, bir millət olaraq bəli, bizdə tolerantlıq, multikulturalizm bu dəyərlər inkişaf edir. Amma hazırda reallıq nədən ibarətdir? Babı, siz baxın, indi biz məsələ çoxdur deyim, bunun çox dərinə gedə bilmirik. Yəni, həddindən artıq. Babı, bu qədər bizim ərazilərimizi dağıdıblar. Bir dənə ev qoymayıblar. Mən Cəbrəlidanım da. Bizim bütün 97 kənd, qəsəbə hamısını dağıdıb. Qəbirlərimizi dağıdıblar, məscidlərimizi dağıdıb, bütün Qarabağ. Bir reaksiya var, bir Ermənistandan hesab soruşan var. Və biz haqlı ola-ola 30 il bizə deyirdilər ki, siz müharibə edə bilməzsiniz. Yəni, ona görə burada bugün problem ondadır ki, Azərbaycanla Ermənistana münasibət eynidir. Siz yəqin izlədiniz bizim qələbəmizdən sonra dünyanın neçə ölkəsinin parlamenti Azərbaycan əleyhinə qətnamələr çıxartdı, sənədlər çıxartdılar, müzakirələr apardılar. Ona görə burada yəni biz o xarici müəyyən amillər var, təsirlər var. Öz siyasətimizdə bu məsələləri də biz nəzər alırıq. Amma qaldı ki, mən o məsələyə gəlirəm ki, Azərbaycan heç zaman bu qədər güclü olmamışdı və bir də bizim ümumiyyətlə son vaxtlar bir çox məsələlərdə Rusiyaya öz kəskin münasibətimizi ortaya qoyur. Biz bunu əvvəlki dövrdə müşahidə etməmişik. Hətta bir il bundan qabaq, mən bunu bir neçə dəfə demişim, insanlara deyəndə ki, Ermənistanla müharibə deyirlər ki, biz eləyə bilmərik, onların arxasında Rusiyadır. Rusiya heç vaxt imkan verməyəcək. Biz onu bilə-bilə də müharibəmizi elədik və bugün də yəni, açıq şəkildə biz həm demək, diplomatik müstəvidə, telefon danışıqlarında, həm mətbuat vasitəsilə öz mövqeyimizi çox qəti şəkildə, konkret şəkildə bildiririk.
Amma burada konkret olarak gəlin baxaq da Fransa kimi dəstəkləyir, bir sıra ölkələr kimi dəstəkləyir. Bugün Rusiya Ermənistanı silahlandırır, hansı dəstəyi verir. Ona görə biz öz siyasətimizdə daha diqqətli, daha ehtiyatlı, daha düşünülmüş şəkildə addımlarımızı atmağa çalışırıq. Çünki reallıqdır. Biz Ermənistanın bizə etdiyinin 1%-ini onlar etsəydik, bütün dünya bizi çarmıxa çəkmişdi. Yəni budur. İkili standartlar, qərəzli yanaşma, Ermənistana dəstək, ədalətsiz mövqe. Biz bunu 30 ildə gördük. Ona görə burada, yəni birdən-birə mən hətta xatırlayıram sizdə Paşinyan bu Qarabağa gələndə o dövrlərdə bizim insanlarımız nəyi gözləyirik, nəyi gözləyirik, bu etməli falan çox idi hökuməti, dövləti qınayan, amma biz gözlədik, sonra onların çox yaxşı bir cavabını verdik. Və bugün də biz prosesləri təhlil edirik, izləyirik, ora nə gedir, nə gəlir, silahlarımızı alırıq, hərbi təlimlərimizi keçirik. Hər bir məsələnin bir zamanı var. Nə zaman ki danışıqlar yenidən dalana dirəndi, konkret mövqe olmadı, razılaşma icra olunmadı, tam dayandı, biz addımımızı atacaq. İndi məsələn Moskvada bilirsiniz ki, Ermənistan tərəfi uzun müddətli danışıqlardan imtina edirdi. Deyirdi ki, biz oturmuruq. Paşinyan öz mövqeyini bildirmişdi ki, biz üç tərəfli iclaslarda iştirak etməyəcəyik. Axırı bu günlərdə gəldilər, oturdular, iştirak etdilər. Düzdür, müəyyən bəyanatlar verdilər, müəyyən fikirlər bildirdilər, amma əvvəl imtina etmişdilər. Ona görə burada bütün məsələlər nəzarətdədir, diqqətdədir, heç bir məqam nəzərdən qaçmır və biz də öz mövqeyimizi bildirir və cənab prezident öz çıxışlarında, xüsusilə də CNN Türk kanalına verdiyi müsahibədə çox ciddi mesajlar var idi orada, konkret mesajlar var idi. Ermənistan tərəfinə də, Rusiya tərəfinə də, Qərbə də, Azərbaycan-Türkiyə strateji müttəfiqliyi ilə də bağlı orada çox ciddi məsələlər var. Ona görə biz hazırda bu öz mövqeyimizi, prinsipiallığımızı, qətiyyətimizi nümayiş etdirdik. Cənab Prezidentin özünün Kəlbəcərə, Laçına səfəri mən hesab edirəm, özü də bir mesaj idi. Ora ateşkəs pozulurdu, müəyyən addımlar atırdı. İndi yəqin ki, qeyd etdiyim kimi indi biz hadisələri izləyirik və mən düşünürəm ki, davamlı olaraq bu məsələ üzərində işlər gedir. Həm Xarici Nazirliyi müstəvisində, həm Müdafiə Nazirliyi, həm də Cənab Prezident müstəvisində çox ciddi hazırda müzakirələr və danışıqlar gedir. Və bunun da nəticəsi olaraq Ermənistanın özünü necə aparmasından asılı olaraq biz addımlarımızı atacaq. Onsuz da biz prinsipial mövqeyimizdən geri dönməyəcək. Sadəcə zamana ehtiyac var, zamanla bütün məsələlər öz həllini tapacaq. Biz Prezident İlham Əliyevin bütün çıxışlarında həmişə də o incə diplomatik üsluba riayət etməsini müşahidə eləmişik hər zaman. Xüsusilə Rusiya ilə, ümumiyyətlə qonşu dövlətlərlə münasibətdə həmişə dost, qonşu dövlət ifadəsindən istifadə edib. Amma bu dəfəki çıxışında Rusiyaya, belə deyək, dedi ki, Rusiya Ermənistanın müttəfiq və bizimlə qonşu dövlətdir. İstər-istəməz o sistemi hissələtdirdi. Və bu çıxışdan CNN-ə olan müsahibəsindən sonra Rusiya kanallarında Azərbaycana qarşı, yəni yenə də aqressivləşmə başladı. Ümumiyyətlə, bu aqressivləşmənin arxasında nədir yəni? Bu yenilik deyil, yəni birinci dəfə deyil, istəyir müharibədən əvvəl. Salavyon verişlərin hamısına baxdılar. Niyə belədilər bizə? Bizə heç vaxt bizi belə bildiğini yaxın bilmirlər özlərini. Çünki fikirləşirlər ki, Ermənistan alət, o bilirlər ki, biz alət deyilik. Bizi alət eləyə bilməzlər. Yəni, üzr istəmək, bizi heç müstəqil olmayan dövrdə də alət olmamışıq. Yəni, Azərbaycan SSR olanda da, Çarın dövründə də, yəni bir millət kimi, alət kimi istifadə eləməyiblər. Əksinə, erməninin xarakterini, xislətini bildiyin eləri görə, ermənidən istəyir bir millət olaraq, istəyir bir tayfa olaraq, istəyirsə də bir dövlət olaraq, yəni Ermənistan Respublikası maksimum istifadə edirlər. Ümumiyyətlə, bu dünya praktikasında olan şeydə, siz fikir verirsiniz, İraq kürdlərini necə Amerika Birləşmiş Ştatları, Qərb və yaxud da İsrail necə istifadə edirlər o bölgədə gərginlik yaradırlar, tutaq ki, istifadə olur da, bunu elə, onu elə ilə ortada da bir şey yox, amma hələ iddialarında qalırlar. Bu cümlədən Ermənistan həmişə belə olubdur. Yekaterina dövründən bəri
onların o missiyalar var, gediblər, təkliflər eləyiblər, Potyomkinə, Erivan olsun, paytaxtlarımız olsun, belə-belə şeylər olublar. Bu, yəni yenilik deyir o, siz deyirsiniz ki, yəni ki, təzə şey deyir, bu həmişə belə olubdu. Çünki bizdən həm də görəndə ki, Türkiyə qardaş məhəbbəti var, Türkiyənin bizə qardaş məhəbbəti var. Siz fikir vermişsiniz, onlar çox vaxt müzakirələrində bizdən çox Türkiyəni başlayıb söylürlər ki, Türkiyə niyə Cənubi Qafqaza girir, necə oldu ki, Cənubi Qafqaza gəldi, burada biz zəiflik mi elədik, çıxardırlar orada Simonyandan tutmuş, Margaritadan tutmuş, bütün o az qala hamısı da informasiya kanallarını əksəriyyət ermənilərlə çıxardırlar, danışırlar, hədəf daha çox Azərbaycandan çox Türkiyə alır. Ki Türkiyə Cənubi Qafqaza gəlməsin. Gecə gündüz erməni mətbuatı Gürcüstana belə Türkiyənin gəlməsindən narahatçılıqları var ki, niyə Türkiyə deyir bura gəlib gelir, artıq Batumu tam əllərinə keçirdiblər və s. və s. Bax, bu narahatçılıq, bu o xislət ermənilərin bu xislətidir. Təkcə 1915-ci ildən deyil, ha, 1895-96-cı ildən Əbdülhəmidin dövründən başlamış, bax, düz bu vaxta qədər onlar bir alət kimi istifadə olunubdur Rusiya tərəfindən, bugün də elədir. Biz sadəcə olaraq alət ola bilmirik, olmamışıq ona görə. Əziz tamaşaçılar, xatırladıram ki, canlı yayımda Düz Kəsirdə qonaqlarımız Millət Vəkili Ceyhun Məmmədov və siyasi ekspert İlham İsmaildir. Biz bugün insanlarımızı, cəmiyyətimizi maraqlandıran suallara belə deyək, cavab aldıq. İcazənizlə mən istəyirəm sonuncu sualımı səsləndirim. Ceyhun müəllim, dünən Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov dedi ki, dairə seçki komissiyalarının tərkibi yeniləşdirilir. Yəni, bütün seçki komissiyalarında 125 seçki dairə seçki komissiyasının tərkibi dəyişdiriləcək. Bu, hansı ehtiyacdan yarandı? Cəmiyyətdə belə bir fikir formalaşdı ki, bu seçki komissiyalarının tərkibini dəyişdirməsi yeni seçkiləri hazırlaşmaq kimi bir addımdır. Bilirsiniz, indi ümumiyyətlə son günlər bu məsələ ilə bağlı müxtəlif formatlarda cəmiyyətdə müzakirələr gedir. Bir müddət bundan əvvəl də bilirsiniz ki, parlamentlə bağlı çox müzakirələr getdi. Bu, davamlı olaraq həyata keçirilən bir prosesdir. Yəni, bu seçki komissiyaları ilə bağlı o bir struktur olaraq, qurum olaraq bu addımlar davamlı olaraq atılır. Yəni, bütün strukturlarda, bu ayrı-ayrı dövlət qurumlarında zaman-zaman dəyişiklər olunur. Rotasiya qaydasında müəyyən demək, yer dəyişmələr olur, baş verir. Yəni, bunun birbaşa seçki ilə əlaqəsi yoxdur. Qeyd etdiyim kimi, bu ənənəvi qaydada həyata keçirilən bir tədbirlərdir, addımlardır. Hansısa bir məsələ olarsa, o barədə rəsmi qaydada məlumat veriləcək. Sadəcə bu komissiyaların tərkibinin yenilənməsi, bəzən onların arasında dünyasını dəyişən olur, işini dəyişən olur. Ona görə bunların tərkibinin dəyişdirilməsi konkret olaraq, yəni burada dairələr üzrə də adlar damısı qeyd olunub, o tərkiblər üzrə iş gedir ki, orada bu qeyd etdiyimiz formada proses həyata keçirilsin. Hələ ki, seçki ilə bağlı, istər parlament seçkiləri ilə bağlı, referendumla bağlı, digər məsələlərlə bağlı gündəndə bir məsələ yoxdur. Bunlar daha çox şayələrdir, daha çox müxtəlif istiqamətlərdə atılan addımlardır. Qeyd etdiyim kimi, bu təbii bir prosesdir. Məsələn, elə seçki dairələri var ki, orada dünyasını dəyişənlər var. Resvar qeyd etdiyim kimi, yerin dəyişənlər və bu tərkiblərə davamlı baxılmalıdır. Bununla bağlı Mərkəzi Seçki Komissiyası addımlarını atmalıdır. Və bu prosedur qaydalara müvafiq olaraq da bu işlər görülür. Cəmən, niyə son zamanlar, belə deyək, vaxtından əvvəl yeni bir seçkilərin kesilməsi bu söz söhbətlər artıb? Səbəb nədir? Ümumiyyətlə, mən sizə bir məsələni deyim. Mənim bu bir neçə dəfədə biz bu məsələni müzakirə eləmişik. Son vaxtlar Azərbaycanda daxildə bir gərginlik yaratma cəhdləri var. Yəni, ictimai aktivliyi artırmaq cəhdləri var. Yəni, cəmiyyətin daxilində. Məsələn, siz prosesləri təhlil edin. Bugün biz köklənmişik daha çox Qarabağ. Və mən hesab edirəm ki, bizim bugün hamımız, iqtidar olsun, müxalifət olsun, əsas amalımız, məqsədimiz Qarabağ olmalıdır. Mütləq. Biz hər bir məsələ... Birliyimiz bu istiqamətdə olmalıdır. Məncə də var bir istiqamətdə. Yəni, var, amma mən sizə bir məsələ deyim. Yəni, bugün bölgədə çox ciddi proseslər gedir. Yəni, biz onun bizə görünən tərəfləri müzakirə edirik.
Amma bugün Azərbaycanda maraqlı olan dövlətlər çox ciddi şəkildə proseslərə təsir etmək istəyirlər. Ümumiyyətlə, bizim fikrimizi Qarabağdan yayındırıb daxili proseslərə yönləndirmək istəyirlər. Və baxın, parlament seçkilərinin keçilməsi ilə bağlı fikirlər müzakirə olunur. Bizim tez-tez həmkarlarımız hədəfə götürülür. Bəzən bu obyektiv olur, bəzən subyektiv olur. Tutaq ki, Eldəniz Səlimov nümunəsi də var, onunla bağlı addımlar atıldı. Amma fikir verin, hər gün mətbuatda bununla bağlı hansısa bir addımlar atılır. Zaman-zaman cənab prezidentin müəyyən addımları müzakirə olunur, qərarlar müzakirə olunur. Yəni, burada müəyyən bir qüvvələr, müəyyən bir qruplar var ki, onlar ölkə daxilində müəyyən bir gərginlik və narahatlıq yaratmaq istəyirlər. Və mən hesab edirəm ki, bu məsələlərdə xarici amillərin də çox ciddi şəkildə rolu var. Ona görə bu prosesdə biz indi xatırlayırsınız, keçən dəfə də bir nəfər sual verdi ki, niyə millət vəkilləri süngi ilə qarşılıyor? Biz süngi ilə bunu qarşılamırıq bu məsələn. Sadəcə, məsələ ondan ibarətdir ki, hazır ki dövrdə bütün məsələlər, yəni gəlin biz başqa bir məsələyə də baxaq. 30 ildə Azərbaycanda, mən bunu keçin dəfə də dedim, çox böyük işlər gördüm. Baxın, hazırda siyasi partiyalarından ayrıca məşğul olan prezident administrasiyasında şöbə var. Müxafiyyətlə davamlı görüşlər keçirilir, müzakirələr aparılır, problemlərin həll istiqamətində işlər görülür. Ona görə burada bu məsələlərlə bağlı, bu addımlarla bağlı, bu seçki məsələsidir, referendum məsələsidir, digər məsələlərdir. Hesab edirəm ki, burada bu addımların bir qismi məqsədlidir və təəssüf ki, bəzən bizim bəzi insanlarımızda o daxildə olan qısqanclıq, bəzən hansısa dövrdə baş vermiş hadisə onları bu məsələlərin daha da qızışdırılmasına yönləndirirlər. Nə vaxtsa seçki olacaqsa olacaq. Yəni bu referendum olacaqsa bu olacaq, bu məsələlər barədə məlumatla verir. Sadəcə biz əsas mən yenə də ona gəlirəm ki, gücümüzü yönləndirməliyik Qarabağ. Yəni biri var, onsuz da bizim Qarabağda görüləsi işlərimiz çoxdur. Ölkə rəhbərliyi, Xarici İşlər Naziri, cənab prezident, biri var biz əsas gücü vermişik. Qarabağda qələbəmizi möhkəmləndirilir. Bir də var ki, daxildə sabitliyin pozulmasına cəhdlər var, məqsədli şəkildədir. Biz enerjimizi oradan bir hissəsini artıq gətiririk daxilə. Bu, hazırda Azərbaycanın maraqları baxımından heç cür düz gəlməyən bir məsələ. Və ona görə də burada bugün biz aramızda ola bilsin anlaşılmazlıq olub, kiməsə qarşı haqsızlıq olub, kiminsə hüququ pozulub, misal üçün iddia edir ki, mənim hüququm pozulub. Bugün bu yorğan davası eləməyin vaxtı deyil. Bugün siz özünüz qeyd etdiyiniz Rusiya, bir sıra digər dövlətlər, onlar öz maraqlarının həyata keçirilməsi üçün çox çalışırlar. Onlar müəyyən məsələlər, Ermənistan özü maraqlıdır ki, Azərbaycanın daxilində sabitliyi pozsun. Və buna da olmayan gücü ilə çox ciddi vəsait ayırır, ayrı-ayrı fondların xətti ilə. Ona görə burada bizim insanlarımız da diqqətli olmalıdır ki, bizim qələbəmizi nə təmin etdi? Həm də birliyimiz, həmrəliyimiz. Bu birliyi, həmrəliyi qorumalı. Biz xalq cümhuriyyətini qurduq, Rusiya buna imkan vermədi. O vaxt. Və indi biz qurmuşuq. Və bugün də Azərbaycanın başının üstündə çox ciddi bəlalar var. Bu dövrdə, bu mərhələdə biz xeyli yol qət eləmişik, addımlarımızı atmalıyıq, müttəfiqliyimizi gücləndirməli və çalışmalıyıq ki, bu təhlükələrin hamısını dəf edək. Bugün Əfqanistanda nə baş verir? Bir sıra şərq ölkələrində nə baş verir? Bunların hamısından biz dərs çıxartmalıyıq ki, daxildə sağlam qüvvələr birləşməlidir. Bizim üçün dövlətçilik, bizim üçün müstəqillik, ölkəmizin ayaqda durması o şəxsi mənfəətdən üstün olmalıdır. Yəni, ictimai mənafi şəxsi mənafiyə üstələməlidir. Yəni, bugün biz şəxsi mənafiyyəmizi əsas gətirərək ictimai mənafiyyənin pozulmasına cəhd etməməliyik. Bir sual da verim. Siz hər halda Yeni Azərbaycan Partiyasını təmsil edən bir millətvəkilisiniz. Məzahir Pənahovun dəyişdirilməsi söhbəti gedir. Bu xəbər doğrudurmu? Yəni, bu barədə də məlumatların heç bir əsası yoxdur.
yani konkret olarak bilirsiniz, indi bu Mərkəz Seçki Komissiyası həmişə hədəf olub, həmişə zaman zaman müxtəlif adımlara fikirlər söylənilib. Məzar Pənofu kifayət qədər öz işini bilən şəxsdir, yəni təcrübəsi var. Bu məsələ də hazırda gündəmdə yoxdur və bugün də bu məsələyə baxılmır. Ona görə mən yenə də o məsələyə gəlirəm ki, biz əsas istiqaməti, əsas gücümüzü Qarabağ istiqamətinə yönləndirməliyik. Bununla bağlı bugün gündəlikdə hansısa bir məsələ yoxdur. Hansısa bir məsələ olarsa, bu barədə cəmiyyətə açıq və aydın məlumatlar veriləcək. Təşəkkür edirəm Ceyhun müəllim. Təşəkkür edirəm. Sağ olun, dəvətinizə görə təşəkkür edirəm. Vaxt ayırdınız bizim öz dəyərli fikirlərinizi tamaşaçılarımızla bölüşdünüz. Mən bir maraqlı məqama toxunmaq istəyirəm. Türkiyədə bilirik ki, hərbi sərgidir, silah-sursat sərgisidir və orada Azərbaycanın o dronu var, İtti Qovan dronu. Türkiyə mətbuatında bu drona böyük bir yer ayrılıb, maraq böyükdür. Yəni ona görə də düşünürəm ki, bu Paşinyan dırnaq arası Arsaxın 5-illik planı barədə danışdığı o sarsaq bəyanatları da kəsməlidir və yəni bu başqa dövlətlərin Azərbaycan olan bu aqressiyasının qarşı kəsilməlidir. Hər halda onlar 44 gün inanmasalar da 44 günlük vətən müharibəsində Azərbaycanın gücünü, qüvvətini və silah-sursatını da gördülər. Belə əziz tamaşaçılar, mən xatırladıram ki, bugün canlı yayımızda Bakı Xəbər TV-nin canlı yayında Düz Kəsirdə qonaqlarımız millət vəkili Ceyhun Məmmədov və siyasi ekspert İlham İsmail idi. Sağ olun. Sağ olun.